Bugünlərdə xüsusi müxbirimiz Teymur Kərimov Cəlilabad rayonunda əzəmiyyətdə olub. Rayon sakinləri problemlərini Kanal 13-ə danışıblar. Məmur özbaşınalığının qurbanı olan Sənan Hüseynov iddia edir ki, həyat yoldaşı da onlar tərəfindən təzyiqlərə məruz qalıb, döyülüb. Mən Hüseynov Sənan İmanoğlu, Cəlilabad şəhəri Mehdi Hüseyin küçəsi, bina 15 mənzil üstdə yaşayıram və bu sahənin sahibi, üzüm sahəsinin sahibi, xüsusi mülkiyyətdə olan pay torpağının sahibi Hüseynov Aydın İmanoğlunun nümayəndəsiyəm, qanun nümayəndəsiyəm, onun hüququnu müdafiə edirəm. Deməli, dəfələrlə məhkəmələrə müraciət eləmişik və bu işlə əlaqədar, məhkəmə bu işlə məşğul olur. Deməli, Cəlilabad rayon məhkəməsi düzgün qərar vermədi. Yəni, bu işə Cəlilabad rayon icra hakimiyyətinin başçısı iddia ərizəsi ilə müraciət eləmişdi. Müraciət eləməmişdən əvvəl gəlib Aydının əl qolunu polisin gücü ilə əl qolunu bağlatdırdılar, maşına mindirdilər. Ondan sonra üzümləri qırdılar və zor gücünə gördüyünüz bu binanı inşa elədilər. Ondan sonra biz prezidentə müraciət eləyəndən sonra onlar dərhal öz səhvlərini başa düşdülər və məhkəməyə müraciət elədilər. Biz Cəlilabad rayon məhkəməsinə getmədik. Əslində baxsan bu işə baxmalıydı Cəlilabad rayon məhkəməsi yox. Deməli, inzibati iqtisadi məhkəmə baxmalı idi. Ancaq yenə də qanunda belədir ki, əgər birinci iddia verilibsə, hər hansı məhkəməyə verilibsə, başqa məhkəməyə aid olsa da belə həmin məhkəmədə baxılır. Ancaq biz bu işə getmədik. Getmədik, məhkəmə özü gəldi, yoxladı və gördü ki, əslində baxsın, dedi Hüseynov Aydın, dövlətin heç 10 sotka torpağını da tutmamısan. Və mən həqiqətən də hakim Qalib Paşayev çox insaflı insandır, belə tərbiyəli, qanacaqlı, qabiliyyətli insandır. Ancaq Cəlilabad rayon icra hakimiyyətinin başçının göstərişi, təzyiqi və o cümlədən də nazirlikdə oturanlar ona təzyiq göstərdilər və o fikrini dəyişdi və tamamilə başqa rəy verdi. Daha sonra biz apellyasiya verdik ondan, yəni o qətnamədən. İndiyə qədər apellyasiya məhkəməsi gəlib burada eksperti göndərməyib. Halbuki bizə məktub da göndərib ki, bura ekspert gələcək və yoxlayacaq. Ancaq biz Söynova Eyzangül, Söynova Akşin, Söynova Rəna'nın adından Şirvan İqtisadi İnzibati Məhkəməsinə müraciət eləmişik və orada da ekspert göndərib və ekspertə düzgün qərar verməyib. Yəni, söhbət nədən gedir? Prezidentin fərmanına əsasən Nazirlər Kabineti qərar verib, Rəsizadənin qərarı var. Deməli, magistral yolun ortasından kənara, sağa və sala, o sağa 30 metr məsafə qorunmaz olaqıdır. Deməli, bu hissədə 30 metrdən də bir yana bütün torpaqlar alara qədər, alardan da o izə, deməli, alara qədər ruhlu axında safhozlar məxsusdur. Və bu mübahisə gedən yerlərdə də həmin torpaqlar Söynov Aydına verilib, Söynov Dadaşov Bahadura verilib, Söynov Rəniyə verilib və Söynov Akşinə verilib. Və Söynov Akşin Aydın oğluna 8 sayılı ərazi idarəsi əmlak, deməli, kupsa verib, çıxarış. Bu çıxarışda göstədir ki, bax bu yerdən, bax bu yerdən, bu yerdən, bax stolbadan bir yana hələ orada göstədir. 12-15 metr, deməli, bunun sahəsidir. Elektrik şəbəkəsi, sonradan qondarmadır. İran bazarının yanında yerləşir. Deməli, orada da torpaqlar çox bahadır. Onu eşitdiyimə görə 500 min dollar, 500 min manatı alıb. İndi o vaxt alıb da, indi deyə... İcra hakimiyyəti alıb da. Və o yerdə bazara birləşir də, deyəsə, hər kvadrat metrin təsəvvür edir, orada neçəyədir, gəyib sorsan, özün bilərsin. Həmin yerdə fikirləşir ki, yolun qırağı satış üçün, alver eləmək üçün, bilirsiniz də, arqı satqı üçün yaxşı yerdir. Onun cədə bunun üçün fərqi yoxdur. Bu vaxtı ilə noxud buğda satmağı ilə məşğul olub, alverçidir. İcra hakimiyyəti. Bəli, Cəlilabad icra hakimiyyəti. Vaxtı ilə buğda noxud satmağı ilə məşğul olub. Özünüz təqdim edin. Hüseynov Eyzangül. Eldar gəldi. Polisin rəisi. Bizi tutdu yoldaşımın qolundan. Harada tutan sahədə? Həmin sahədə, hə. Tutdu qahardı ki, sala apar oraya. Tutdular, qoymadılar uşaqlar. Mənə də dedi, mən dedim, mən özü verməyəcəyim yeri. Gedginən başçı gəlsin, ona verim. Yoxsa özümü yandıracaqam asfaltda. Dedi, ged istəyirsən asfaltda yandır, istəyirsən
harda yandıysa yandır, amma yeri verir. Bu nə illərdir, bizi buraya onu göndərib. Hə, ondan belə əsəb keçirdim, qışlarım tutulub. Belə heç vəziyyətim yaxşı deyildi, il yarımdır. 4 ay Bakıda yatdım, gəldim. Təzik baş verib? Təzik, şəkər, qışları tutulmaq. Ardımı atamam, əllərim əsir, ağzıma çörək qoya bilməm. Hə, o heç zob əsəbdən də, zobdum da oldu. Bunlara səbəb, yəni, icra edirsiniz ki, icra başçısının sizin torpağı mənimsəmək istəyirdi. Bəli. Nə üçün mənimsəmək istəyirdi? Deyir ki, satırıq da bizim də özümüz birlik. Heydər Əliyev nədir onun adı? İlham kimdir? O belə də deyir. Yəni, prezident kimdir? Hə. Biz nə bilirik, onu edirik. Biz, bu da dedik, əkmişik, biz edirik, o təzə əkmişik, bunu dəyişdirik. Ki, yaxşısına köydə yanıb, ala. Burada nə yer varsan, oraya tuxalasan, girəsən. Onda bizə Heydər Əliyev verib. Pay torpağıdır, ala. And olsun Allaha. 10-15 dənə adam işlədik. Ancaq ilə pulumuz onlara gedik. Da bizə hökumətdən pul gəlmək, bir şeydən pul gəlmək. Özümüz də belə ac yələ var. Neçə ilə dolanırdı o yerdə? Özümüz 12-13 ələvədə işçilər işləyik. Hə. Nə qədər işləyirdi? Heç olmasa bir 15 nəfər əzən işləyik. Qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Qarşımız zəbt edirdik, gördüyümüzə qədər. Hə, hə.